Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Masallar Regionu Mədəniyyət İdarəsi Yadım rayon Tarixnası Muzeyinə məqalə. Deməli, Mədəniyyət Nazirliyinin evdə qal, evdə yarad təşəbbüsünə qoşularaq muzey əmtəşəkləri olaraq bizlər də siz izləyicilərə tövsiyəmiz məqsədimiz evdə qalıb bizləri izləməkdir. Və bizim muzeyimizdə olan eksponatlar sizləri zaman-zaman tanış etməyə bizlərin borcudur və bu istiqamətdə işləyəcəyik. Gördüyünüz daş da, deməli Daşkənd ərazisinə tapılıb, daş dadır. Təxminən 19-cu əsrlə aiddir. Və bu, bu da deməli qədim yaşayış məscəlləri Daşkənd kəndi qədim yaşayış məscəllərimizdən biridir. Və bu daş da bən çox məğludun iç üzəlində, deməli, əlif, əlif pasiqlar yazılar var. Və bu da təxminən ə, bayaq bildim kimi 19-cu əsriyə ahat edir. Çox mürəddi bir deyə da, deməli daş kitabədir. Və bu bizə də bu deməli daşyan çəsrəçini Hacı Əvhəd tərəfindən təmanna sonra həry edilib.